Yaxşının yamana qarışdığı, halalın haramla barışdığı, çoxunun alıb aldatmağa alışdığı bu alabəzək dünyada bir baharı da yaşadım. Cin düğününe düşmüş zamanda min cildə girənlər arasında nə yaşadım? Özüm kimi yaşadım. Təbiətin yaratdığı bir ağac kimi, torpağın damarlarından gələn bulaq kimi, zərif bir çiçək kimi, yalandan uzaq bir həqiqət gerçək kimi yaşadım. Bu dadı duzu qaçmış dünyanın alabəzək, göz qamaşdıran görkəmində min bir dinə dona qulluq eləyənlər arasında nə yaşadım, özüm kimi yaşadım. Övladlarım yekəldi, nəvələrim tikəldi, şükür Yaradanın verdiyinə. Varlıq kasıb da oldum, amma tamahım yekəlmədi. İçimdə hərslik, paxıllıq dikəlmədi. Ürəyimdə məni göynədən müxənnətlik yarası olmadı. Qəlbimdə utanc gətirən rənglərin qarası olmadı. Kaftar quzğun kimi gödən sökmədim. Tülkü çaqqal kimi özgə tikələrə göz dikmədim. Ehtiyacı da, yoxu da var kimi yaşadım. Nə yaşadım? Canavar kimi yaşadım. Gözəllikdən gözüm könlüm doymasa da, dünya malında gözüm olmadı. Yarı aç, yarı tox aslan kimi yaşadım. Nə yaşadım? Miraslan kimi yaşadım.